Bumpani, İtalyan mehsulları, Sultanı İsrail Merkezi, Vip Dental ve Köküle Sazı Saz Evi teddim eder. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi, yayın bu cırhacır isti günündə, xoş gördük sizləri. Düzdür, çöl, bayır istidir, amma bura çox sərindir. İfalarımızla da daha çox sizin evlərinizə sərinlik gətirəcəyik. Bugün yenə həmiş olduğu kimi adətənə sadiq olaraq, maşallah olsun, sadiqlər də çox arıcı tələbələrim. İndi görək bunlar böyüyəndə müəlliminə sadiq olacaqlarmı, yoxsa yoxmu? Bugün istədim ki, bugünkü verişimizi hər həftənin bir günü mən açılışda Köklə Saz evinin tələbələri. Təbii ki, tələbələrimiz 70-dən çoxdur sayı, amma bugün burada neçəsi var? 6-sı var. Bunların gündəliyinə 2 yazacağım ki, bəziləri istəyə görə gəlməyiblər, nə bilim, gecikiblər, rayonda orada buradadırlar, belə. Bugünkü verişimizdə aşıq havaları və muğam ifasları və şairələrimiz. Belə gözəl bir veriliş olacaq inşallah. Canlı ifalarla zəngin olan Xoşovqat bugün də izləməyə dəyər. İstədim ki, aşıq havalarından olan ağır şərli, klasik havalardan. Ha, uşaqlar, hazırsınız? Başlayaq, siz də buyurun, dinləyin. Thank you.
Bax dostlar, bu gənclər, bunların hər biri bizim gələcəyimizdir. Əlamdar görürsünüz də aşıqdır, əsl aşıqdır. Bu həm oxumağı da var. Bəzi aşıqlar kimi lal aşıq deyil. Niyə? Çünki qardaş kanallarının birində də o vaxtı bir-iki dənə saz ifası getmişdi. Mən getdim orada aşıqlara dedim ki, bunların heç bir aşıq deyil. O bir-iki aşıq var idi, orada atlandı düşdü. Niyə? Çünki aşıq o şəxsə deyirlər ki, saz salır, oxuyur, şeir deyir, dastan danışır. Buna aşıq deyirlər. Saz ifasına aşıq demirlər. Bu aşıqdır. Amma bunların hamısı lal aşıqdır. Niyə? Çünki bunlar saz sola sarı, səsi yoxdur. Amma bunların oxumağı var. Mikrofonu gətir. Necəsən? Yaxşı. Hə, bu bir də bizim bir nənə Sadiqimiz var idi. Bu ikinci Sadiqdir. Bayaq yanında Sadiqə deyirəm ki, Sadiq. Yeni bir Sadiq, sən artıq populyarsan, bir ildən çox efirdəsən, yarışmadasan, yaxşı ifalarından hamı tanıyır. Amma belə getsə bu göyçəli balası, bu qara oğlan səni moddan salacaq, hə. Necəsən? Yaxşı. Sazı sevirsən? Bəli. Hansı aşıqları xoşlayırsan? Kimlərə baxırsan? Evdə olanda kimin saz çalmağını bəyənirsən ən çox? Sizin. Yalan danışma, hə, burada yanımda sən de, nə yalan danışsan? İndi sən bayaqlar bizim Gülnar Qudrətliyə, bizim gözəl muğam oxuyan xanəndəmizə, ya bax, ona nə deyirdin, hansı şey deyirdin? O bizim mikrofonu götür, gəl görüm. Hansı şey deyirdin? Afəti. Kimin şeirdir o şeir? Dədə Şəmşirin. Aşıq Şəmşirin. Dədə Şəmşirin. Aşıq yox, Dədə Şəmşirin. O aşıq hər kəsə demək olar, amma dədə adını üç aşıq qazanıb. Biri Dədə Əsgər, biri Dədə Şəmşir, biri də Dədə Ədalət. Buyur, de görün bu şeiri. Nə afətdi gördüm bugün, qaşı qələm sözü göyçə. Bir şəkildi canlanıbdı, dili şirin sözü göyçə. Ellərinə yolum düşdü, dünya səndə bu nə işdi? Zalım elə bəzənmişdi, libasından özü göyçə. Cənnət əsir nəfəsində, şəmşir onun həvəsində, açılmışdı sinəsində, fəsillərin yazı göyçə. Dədə Şəmşir rəhmət. Nə demək lazımdır? Dədə Şəmşirindir. Yox, demək lazımdır ki, oxuyandan sonra ustada rəhmət, sizə can sağlığı. Aşıq dində belə. Yaxşı? Hə, bax, uğurlar sizə. Bax, görürsünüz, əziz dostlar. Lider TV-nin rəhbəri sağ olsun və biz sağ olaq ki, 7 yaşında bir gənci biz milyonlar qarşısına çıxardırıq. Bu tarixə düşür. Mən də o yaşda şeir deyə bilirdim, oxuya bilirdim. Çünki mənim xoşbəxtlikdən atam Aşıq Fərhad idi, Aşıq ailəsində. Amma o vaxtı Namik kimi oğlanlar yox idi. Belə Lider TV yox idi. Belə deyək də, 20-dir Lider TV yayımlanır. Mənim də 36 yaşım var. Yəni 7 yaşımda heç özəl kanallar yox idi. Baxın, amma biz bunlara hər zaman çalışırıq ki, dəstək olaq. Sən, bu uşaq Yevlaqdan gəlir Bakı şəhərində 2 gün burada kirayədə qalır, kvartant qalır və gəlir. Məqsədi budur ki, aşıq sənətinin sirlərini öyrənmək. Belə gənclər inşallah gələcəkdə öz mükafatını qazanır. Çünki əziyyət çəkir. Buyur. Rəvan Yevlaqlı. Mən ilk növbədə sizə təşəkkürümü bildirirəm ki, bizim kimi gəncləri efir məkanlarına çıxardırsınız. Sağ ol, uğurlar sənə. Və mən nənələrimə, babalarıma salamlarımı göndərəm, anama, atama. Sağ ol. Yevlağa deyirlər qar yağıb, ha? Buyur, Sadiq. Sadiq heç də sən həmiş oldun. Sadiq masallı mənim. Sadiq masallı, dədə bələsi. Sən özünü niyə təqdim eləmədin? İmişlidən dəstək gözləyirəm. Nə qarsan? Dəli, İmişlidən, sən yarışmada zatdasan, İmişlidən dəstək gözləyirsən. Sən İmişlisən? Və dədən... Göyçəliyəm, yarışmada zatdasan, İmişlidən dəstək. O qədər evdə deyir ki, atasanas deyir dostlar. Hə, deyir ki, əgər sənin verişin gələndə gəlir, deyir, bax, belə sənəcə yaxından durur orada, bağır verişə. Aşıq kim? Nəsillə Ələmdar. Necəsən? Yaxşı mənim, çox sağ ol. Bir şey də görüm. Aşıq olub diyar-diyar gəzənin, əzəl başda pürkəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilə, mərfət ilmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qaldıra. Qaldıra yox, xalqa həqiqətdən mətləb qandıra, qaldıra yox, qandıra. Şeytanı öldürə, nəfsin yandıra, el içində paç otura, paç dura, dalısınca xoş sədalı gərəkdir. Ələsgər haq sözün, ispatın bilə, əməlin mələklər yaza dəftərə, hər yanı istəsə, baxanda görə, tədərrüddə bu sevdalı gərək. Şeyri cüzüyürəm, bu keçən həftə gözəl bir kör oğlu oxudu. Bu aşığın vizit kartıdır. Aşıq necə olmalıdır, bax, bunu Dədə Əsgər deyir. Bu da Aşıq Əlinin uşaqı var. Əmirxan Qazaqlı. Kim? Əmirxan Qazaqlı. Sən bir şeir də görüm. Sən, dövdə bir şeir də görüm, Qazaqlısan. Bir bənddə görüm. Lal aşıq, mən havayı yerə demirəm ki, bunlar lal aşıqdır. Lal aşıqsan,
Yerin otanım. De. Teymur Bərdəli. Teymur Bərdəli. Sən deyə bilərsən şiir. Bax, gələn həftə hərəniz bir bən şiir deməsə sizi bir defrə çıxartmayacağım. Yaxşı? Əziz dostlar, bunlar Köklə Saz Evinin üzvləridir, mənim tələbələrimdir. Əslində məktəb bağlandım. Mən məsləhət görürəm ki, valideynlərə digər gedib lazımsız işlərlə məşğul olmaqdan, internet klublarda nə bilim gedirlər o, gəzməkdən orada lazımsız işlərlə məşğul olmaqdansa gedib hansısa bir gözəl tarzanın yanında tar öyrənmək, aşığın yanında saz öyrənmək, bu işlərlə gözəl musiqiçilərin milli dəyərlərimizi üst tutub onlardan bir şeylər bəhrələnsə, öyrənsələr, sənət öyrənsələr məncə daha yaxşıdır. Uğurlar sizə uşaqlar. Gedə bilərsiniz dostlar. Siz də Köklü Saz Evinin üzvü ola bilərsiniz. Dostluq Künətətinin yanında yerləşir. Hətta sazların satışı da var. Uğurlar sizə uşaqlar. Gedə bilərsiniz. Bətür gəlməmişdi da. Bətür gəlsəydi səndən dəyişdirərdim. Bugün bir tələbəm var qız. O da bir maraqlı bir uşaqdır. Hə, Nazim müəllim burada yoxdur. Amma onun ansamblu buradadır. Salamlayıram sizləri də. Xoş gəlmişsiniz. Var olun dostlar. Hə, bugünkü verişimiz vurguladım. Hər zaman biz çalışırıq ki, bir ildən çoxdur verişimiz yayımlanır, amma veriş aslan vaxtlarda bəzi müğənnilər var idi, bəzi hansı ki estrada müğənnilər də var idi, bəzi bayağı oxuyan müğənnilər də var idi, meyxana tipli. Bunları da dəvət edirdim, amma sonra rəhbərin göstərişi ilə bu işlər dayandı. Bunları heç kəsi dəvət edə bilmirəm, ancaq burada aşıq olmalıdır ən birinci və muğam olmalıdır. Hə, yəni, hə, belə lazımdır da, yoxsa gəlirlər, nə bilim, belə mahnılar kimə lazımdır. Ona görə bugün də çox hörmətli bizim burada dostlarımız var, mənim aşıq dostum var, ən birinci onu təqdim edeyim. Çünki Surqutdan gəlib bura, İlqar Toğuzlu, aşıq Sülfiyənin bübüsü oğlu, xalası oğlu, dayısı oğlu, dayı qızı, mama qızı dəstək olur sənə, mama qızı, mama, yəni bizdə bübü deyirlər, mama deyirlər, xoş gəlmişsən İlqar. Çox sağ olun, Amin müəllim. Allah razı olsun. Hər vaxtınız xeyir olsun. Tüməndə bizim qohumlar çoxdur Surqutda. Bilirəm, bilirəm. Hamısı dostlarımızdır. Heç yaramırlar. Bir dəfə də olsun. Bir dəfə də olsun. Aparır onu 15 mini verir, başqa müğənnilər aparır ora. Mən də gələndə deyir ki, Namıq müəllim, Şəbnəm Tozlunu danışarsan falan müğənnilər. Deyirdim, bax, efirdə deyəcəm, bax, deyirdim. Yarımamışam onlarda. Yarımısan, ay sən. 24 ildir oradayam. Allah hamısının canını sağ eləsin. Bütün Surqutda yaşayan, bütün qərib ölkədə yaşayan dostlarımızın adından da təbrik edirəm, Nağməlim. Çox sağ ol. Allah səni var eləsin. Ən azından sən ki, cavanlara belə dəstək olursan, Allah səni var eləsin. Mən 24 ildir qürbətdə yaşayıram. And olsun Allaha. Bugün o aşıq balamızı gördüm o paltarda. Mənim elə bil uşaqlığım yadıma düşdü. Mən də çünki uşaq vaxtı belə... Onun babası Ələmdar babanı salamlayıram, qardaş. Deməli, İlqar, bu babası keçən dəfə bir də gördüm, bunu şəkilini atıb WhatsApp vasitəsilə ki, bax, dedim, bu 40 dərəcə, 50 dərəcə isti olsa da sən belə gəl. Çünki aşıq bu formada olanda həqiqə gözəl olur. O yüzden popuşdu, bir az qəşək yaraşır. Ələmdar. Doğrudan belədir. Allah sizi var eləsin. Var eləsin. Millətimizin hörmətini qazanasın. Var olasın, uğurlar sənə, səndən gözəl saz ifaları işləyəcəyik. Və bizim digər bir xanım da dostumuz var. Bu xanım ən çox bizim əməkdar artistimiz Elnarə Abdullayeva ilə Erşənliklərində olur. Gözəl şeirləri var. Bir neçə muğamlarını bizim Elnarə xanım oxuyub. Erşənliklərində də bir yerdə mən çox görmüşəm. İndi oxumağa kesib, amma oxumağın başını bıraq. İni sən. Allah rəhmət eləsin. Habil Əliyev deyir, yerindən boşanan ucu müğənniliyə başlayır. Sən xoşbəxt ol, gözəl ailən var, amma oxumağın başını. Hamı oxuyur, sən elə gözəl qələm ustanı, gözəl şeirlərin var. Məncə oxumaq, yeri gələndə Hasan da oxumaq olar bir yeri gələndə bayağı mahallar. Aşıq, iki çətin janr var. Onun biri aşıqdır və biri muğamdır. Amma nə var, gedəsən studiyada bir dənə oxuyursan, səni deyirlər, bunu nə var oxumaq? Amma canlı, hansı ki muğamları, təsnifləri, aşıq havaları oxumaq çox çətindir. Sevinç, Akif qızı, xoş gəlmişsən, necəsən? Çox sağ olun, Namiq bəy. Mən də hər kəsi salamlayıram, bizi izləyən bütün tamaşaçıları, lider kanalının rəhbərliyi başda olmaqla və sizin verilişinizin axarlı-baxarlı olmasını arzulayıram. Qaldı ki, o ifaçılığa, mən uşaqlıqdan piyano sinifini bitirmişəm və ali təhsilim də var. Həmçini bayaq Aşıq Ələsgərdən danışdınız. Aşıq Ələsgər də mənim deyilənə görə ulu babamın babası olubdur. Bəlkə də bu yazmaq istedadı oradan gəlibdir. Göyçəlisiniz. Bir tərəfimiz Göyçəyə bağlanır. Bir tərəf?
bir tərəfdə Şirvan zonasına, Göyçaya bağlanır. Eşq olsun, Göyçayın, çox sağ olun. Gözəl, eşq olsun. Yəni hamısını bilmək məncə daha yaxşıdır. Gözəldir, bəli. O deyir, dad yarımçıq əlindən. Bəli. Amma yəni o şey, Aşıq Ələsgər bilsən nə deyir? Deyir ki, Cəfərullah Əsədullahın dəyişməsini deyir, rəqdəsi sizdən uzaq olsun, siz xanımsınız və xətrini çox istəyirəm. Deyir ki, alçaqda dayan ki, çıxasan başa, tülküsən aslanla girmə savaşa, abala, gəl yapışma, gücün çatmayan daşa, götürə bilməzsən, zora düşəsən. Mən güməni efir boyu nümirəm gedir, gündə bizə nə qədər adamlar deyir ki, mənim də sıxat efir, deyirəm, abala, get başqa işlə məşğul ol da. Əgər mən bu sazı peşəkarcasına bacarmasam, inan ki, bu sənətlə məşğul olmaram. Düzdür, amma rəhmətli Alqayt da yazırdı ki, dad zamanın kötəyindən, şan çək arı pətəyindən. Tut Allahın ətəyindən, iş nadanlıq olan yerdə. Məncə elə Allahın ətəyindən tutaraq yaşayırıq. Uğur Ərəzi. Çox sağ olun. Gözəl şeylərinizi eşləcəyik. Bizim Sevinç Akif qızı bir 10 ildən çoxdur. Tanıyıram, yaxşı bir çox yarazlıq gecələr olub. Alqayt rəhmətlikdir o vaxt orada iştirak edib. Və bizim illərin sənətçisi, xanım xatın, bizim əziz dostumuz, tarifatçı, xanım, görə indi cütlüktür da bunlar yolda... Bunlar qarılı, qocalı görək bugün nə edəcəklər. Vəsilə xanım Quliyeva, xoş gəlmişsiniz. Necəsiniz? Salam, xoş gördük sizləri. Namiq mənim sizə minnətdarlığımızı bildiririk bu gözəl veriliş üçün. Və doğrudan bu gözəl verilişin axarı-baxarılı olmasını Allahdan arzulayırıq. Başda rəhbərlik olmaqla bütün işçilərimiz hamısına öz minnətdarlığımızı bildiririk. Azərbaycanımız var olsun. Var olsun. Və görürsünüz burada ki, muğamımızın ki parlaq simaları var, ki gözəl xanımları var, ədəbli, ərkanlı, bir lailə kimi güldülər də, maşallah olsun. Və bunların, mən niyə çox istəyirəm muğam oxuyanları, aşıqları? Çünki bunlar abırı geyinirlər həmişə, xanım, xatın geyinirlər. Bunların hər ikisi muğam müsahibəsinin qalibləridir. Mənim dostum, əzizim, xətrini çox istəyirəm, onun çox belə kişi ki, ərəb zəngidir. Yəni, aslanın erkəkdir, işçi olmaz. Onun xətrini mən çox istəyirəm, o bizim əzizimiz Gülnar Qüdrətlidir. Necəsən, əzizim? Çox sağ olun, Namiq mənim. Təşəkkür edirəm mən də. Ekran qarşısında yerləşən bütün tamaşaçılarımızı salamlayıram. Gözəl sənətkarlarla bugün inanıram ki, gözəl veriliş olacaq. Yedir televiziyasına da təşəkkürümü bildirəm və bayaq mən dəhlizə də qeyd elədim, həmişə qeyd edirəm. Ki, mən uşaqlıqdan tapacağım çörək inşallah. Tapmışam. İnşallah yaxşı olacaq, inanıram ki. Yəni, onu qeyd edəyim ki, mən 5 yaşımdan Lider televiziyasında olmuşam. İlk dəfə mən qədəmlərimi bəlli Lider televiziyasında atmışam. Ona görə də uğurlu olub düşünürəm ki, təşəkkür edirəm. Ümumiyyətlə, Lider TV bir məktəbdir. Bunu hər zaman mən deyirəm ki, bax, buradan çıxan insanlar var. İndi harada bir sürü rəhbərdirlər, burada çıxan insanlar var. Nə bilim, production rəhbəridir, kanal rəhbərləridir, nə bilim, bazı yeri hansısa bir işlər görürlər, hansısa baş operatordur, nə bilim. Yəni, Lider bir məktəbdir. Adı olduğu kimi, Liderdən çıxan insanlar hamısı bir məktəbdir. Uğurlar sənə, sən də bu məktəbdə burada iştirak etmişsən. Və bizim gözəl, bu xanımı mən çox istəyirəm, bunun simasına bax, simasında bir nur var, bir xanım xatınlıq var. Gözəl xanəndəmizdir, bu da muğam müsahibəsinin qalibi olub. Rəvanə Əmraslanlı. Əmraslanlı mənim kəndimdə, dostlar. Ona görə bu xanımı daha çox istəyirəm, çünki bizim kəndin adı Əmraslanlı kəndidir. Qədəbə rayonun Əmraslanlı kəndində mən doğulub, böyə başa satmışam. İndi bilməm, familiyadır yoxsa ləqəb götürmüşsün? Babamın adıdır. Babana, Allah rəhmət etsin. Öz atasının adım, bizə soyad olaraq. Yəqin ki, rəhməti geyib də. Bəli, Allah rəhmət etsin. Buyur, xoş gəlmişsiniz. Salamlayıram sizləri, çox təşəkkür edirəm. Gözəl sənətkarlar. Dəyişəsiniz ikiniz bir yerdə bu gün. Mütləq. Bax, bax, bu gözəl səsi. Bəli. Bir dənə reklamlar deyə bilərsiniz siz? Reklamlar. Reklamlar. Reklamlardan sonra burada yaxşı dostlar.
Təşəkkür Elməddin Cəllabatlı. Əmircanın qəti qorxusu yoxdur. Bu sənin ulduzun yarışmamızın iştirakçısıdır. Bu da bizim hər zaman müğənnilər öndə olur, amma bu yazıq musiqiçilər həmişə arxa planda qalır. Ona görə mən sənin ulduzun 8 yarışmamızda istədim ki, gözəl musiqiçilərimiz də olsun. Nazim müəllim başda olmaqla bütün Xoşovqat instrumental ansamblını salamlayıram. Hazırsan sən, de görüm, sənin ulduzun yarışmasında. Bəli, bəli, inşallah sizin təqdimatda hazırıq. Çox sağ olun. Amma mən sənə bir məsləhət görürəm. Var ol əzizim, sən gözəl musiqisən, amma biraz daha gözəl. Mələk Fatimə kimi əlaqə. Düzdür, İfədisə onun bir düzdür. Çörəkli mahallarda, amma biraz daha gözəl əsərlər, daha da gözəl. İnşallah yarışmada. Yarışmada gözəl bir ifalar. İnşallah, çünki bizim hansı ki, mən deyərdim, müsiflərimiz sizə 50 xal verir. Amma ona görə yaxşı mahnılar ifa etmək lazımdır. Necə sən ağsaqqal? Adın yadımdan çıxdı. Çox sağ olun, Nabi müəllim. Allah sizə can sağlığı versin. Mənim adım İntiqamdır. İntiqam müəllim, gözəl tarifatçısıdır, müəllimdir. Mən nəsə adlar mənim biraz yadımda qalmır. Adlara qarşı bir balaca. Allah qoysa mənim də tələbələrim var. İnşallah gətirəcəm sizin bu verilişinizdə iştirak edəcəksən. Minnətdarımı bildirirəm ki, bizim gənclər. Nazim müəllimi də salamlayırıq, var olsun. Gənclərə belə diqqət yetirirsiniz. Allah sağ sağlığı versin. Çox sağ olun. Var ol əzizim. Nazim Aslanovun rəhbəri altında Xoşovqat instrumental ansamblı. Əziz dostlar, sənin ulusun 8 yarışmamızın seçimi gedir. Bu həftənin yekunlaşacaq. Üzümüzə gələn həftə sənin ulusun 7 görək kim olacaq. Sonra dərhal biz, belə deyək, tətil zat yoxdur. Mən liderə gələndə elə mənim üçün gözəl tətildir. Burada istirahat edirəm. Saz əlimdə olanda belə gözəl gəncləri öyrədəndə və belə gözəl müğənnilərimizi təqdim ediləndə, onların səsini işləndə mən söz nəsil mənasında zövq alıram. Gözəl bir şəkil paylaşdıq bizim dostlarımızla, Rəvanə və Gülnar xanımla. Siz yazın görün bu gözəl sənətçilərimizdən. Bizim İnstagramımız gəlsin, redaktorumuz Zabir bəy. Bu gözəl xanəndələrimizdən hansı ifanı istəmək istəyirsinizsə adını yazın. Mən bunlardan istəyəcəm ki, baxıq, gözəl o muğamlarımızı sizlər üçün oxusunlar. Qarabağ şikəsəsi də ola bilər, Heyratı da ola bilər, Mənsuriyyə də ola bilər. Mən xoşum gəlir ki, o çətin mahnıları oxuyanda. Yəni, buyurun, hansı mahnı istəyəsəz, gözəl xanəndələrimiz sizlər üçün oxuyacaqlar. İndi mən istərdim ki, elə bizim dostumuz Gülnar. Sən oxuysan, yoxsa sən oxuysan? Rəvanə xanım nəsə yeni bir mahnı yazdırıb, mən bildiyimə görə. Biz gənclər hər zaman dəstəyik. Ondan o gözəl ifanı eşidək, bir bu fonoqram olacaq, əziz dostlar. Orada yeni yazdırıb. Qalan burada kim has sənətçilərimiz var, hamısı canlı ifalar eşidəcək. Gəlsin Rəvanə Əmraslanlıdan gözəl bir nəğmə. Görək nədir? Thank you.
belə oxumaq olar. Bax, bax, bax. Mahnı özünə yaraşır, özü mahnıya yaraşır. Çox gözəl, çox gözəl bir mahnıdır, yaxşı bir mahnıdır. Və burada bu xırdalıqlar var idi, özünə məxsus etmişsən. Əslində bunu Tazir müəllim və digər bir xanım düet oxuyub bunu, amma amma sən çox gözəl oxumusan. O da Tazir müəllim də salamlayırıq, əziz dostumuz, gözəl sənətkarımızdır. Belə mahnılara üst tutmaq lazımdır məncə. Sevinç Akif qızı. Bir gözəl bir şeir deyəsin, bir məhəbbət şeiridir. Bizdə söz nəsli mənasında. Nə müşahidlə? Deyişək. İlqar, sən sazı götür əziz qardaşım. Müşahid elə bizi. Mən bu Sevinç xanımı bugün bağlayacağam. Qoy deyişək, gəl bura meydana. Gəl bir deyişək. Özgə vaxtı deyirsən ki, mən səninlə deyişmək istəyirəm. Gəl görün bir deyişə biliriz. Bir aşıq mı? Ya Seygah başına mən dönüm, ay qəşək tərim. Can içində cana vermərəm səni. Neynirəm bostanı, neynirəm bağı, yüz bağı bostana vermərəm səni. Dağlarda maralsan, düzlərdə ceyran. Bakı şəki sənin qoyuna heyran. Ay zalım, tamaşaya gəlir küllü Dağıstan, küllü Dağıstana vermərəm səni. Qurbani deyər can içində can gələ, dur hardan başladım ha. Qurbani deyər can içində can gələ, yaş yerinə gözlərimə qan gələ. Cəmalın görməyə ay zalım, Süleyman gələ, təxt-i Süleymana vermərəm səni. Neynirəm bağı bostanı, yüz bağı bostana vermərəm səni. Məni yuxuda görməyəm, dərdimdən gecə ölməyəm, sirrini mənlə bölməyən boşuna sevgini neynirəm axı. Mənə sevirəm deməyən, sənsiz ölürəm deməyən, arzumu alt üst eyləyən boşuna sevgini neynirəm axı. Taliyimə qara çəkən, ay Namiq, ürəyimə yara çəkən, məni hər gün, hər an dara çəkən boşuna sevgini neynirəm axı. Acısı sevincin, şirini kimin? Qoruya bilmədim, oldu gör kimin? İndi qismət kimin, şirin söz kimin? Boşuna sevgini neyin almak? Kimin bu dünyada yarı sen olsan, şirin şirin hayallara o dalar. Ay zalim, çektiğim dertlere yarı sen olsan, hasretinden leysan yağış o dalar. Hiç bilmedim ne vaxt düştün yada sen, gözlərimdə yətək lalə, yada sən. Valla, saslarından bir tel qıysan, yada sən. Ürəyimi tikan kimi, o da var. Yaqub sizə gəlmək istər qalan qar. Qalağa yox, yağ üstümə qalın qar. Sən bahar ol, mən dağlarda qalan qar. Nəfəsinlə yavaş-yavaş azalım. Bağlayacağım gözlerime, bir de seni görenmesin. Donduracağım yüreğimi, daha seni sevenmesin. Gedişine dözemirem, ümidimi üzemirem. Aya, yüreğime diyemirem, diyemirem sevenmesin. Yalvarmışam yüreğime, Tanrı çatsın kömeğime. Baxmayıb elə deməyim, ayrılığa dözəmirəm. Allah heç kimin qismətinə ayrılıq yazmasın. Ölümə nə var ki, bir dəfəlikdir. Sevib ayrı düşmək kaş olmayaydı. Nəğmələr quş kimi qanatlananda, gözlərdən süzülən yaş olmayaydı. Mən səni sevirəm, sən varı, pulu, de hardan düşübdü sevgimin yolu. Nə mənim ürəyim bir belə dolu, nə sənim ürəyim boş olmayaydı.
Yar deyib ağlayır könlümün sazı. Bir gündə 100 dəfə yanır amazı. Sucayət heç kəsin baharı, yazı. Dönüb birdən-birə qış olmayaydı. Sən qəlbimi sındırmısan, məni odda yandırmısan, yalanlarla qandırmısan. İnanmıram, inanmıram, gəlmə daha. Sənsizlikdən yorulmuşam, öz halıma qurulmuşam, daha səndən soyulmuşam. İnanmıram, inanmıram, gəlmə daha. Yenə bir gün gələcəkdir, talim mənə güləcəkdir, son edib deyəcəkdir. İnanırsan o oğlana? Yox, yox, deyəcəyəm. İnanmıram, inanmıram, gəlmə daha. Anlayıram, sevgilim, məhəbbətin yoxalıqdır. Qulaq asın, hay zalim, mənsiz dözə bilməz idin, yaqın sevən çoxalıqdır. Dərdə düşüb can ağlayır, sən ötdükcə yan ağlayır, gecə gündüz qan ağlayır, qəlbim elə yoxalıqdır. Sucayətəm, yaram dərin, gəzmə kənar, baxma sərin, axı könlüm o gözlərin qadasını çoxalıqdır. Ağlayıram için için, sevməyirsən məni nə üçün? Vallah, billah ölürəm sənin üçün. Qayıt, qayıt sənə qurban olum. Məni tənha qoyub getdin, arzuya kamamı yetdin. Bir bax, görsən nələr etdin. Qayıt, qayıt sənə qurban olum. İnanıram, gələcəksən, sən sevincə dönəcəksən, elə sevə-sevə öləcəksən. Qayıt, qayıt sənə qurban olur. Dünyanı sevgi xilas edir Namik bəy. Arzu eləyək ki, elə hamı bir-birinin dərdindən sevərək olsun. Çox sağ olun. Thank you.
İlqar Surqutlu deyim, yoxsa İlqar Tozlu deyim? Sağ ol qardaş, gözəl, gözəl ifa idi. Klassik havalarımızdan olan dilqam havası idi. Sözün əsl mənasında gözəl bir ifa etdi. O bəzi saz menləri var, sazla şov çıxardırlar. Döz üstürəm, memnunluq edirlər. Həqiqəsi sizdən bizdən uzaq olsun. Mən onları həmişə tənbih edirəm ki, sazla saz kimi rəftar eləmək lazımdır. Çünki bu bizim müqəddəs bir alətimizdir. Dədə Qorxuddan bizə miras qalmış bir sənətdir. Bunu muğamımızı, aşıq sənətimizi hər zaman göz bəbəyimiz kimi qoruyub saxlanmalıyıq və UNESCO, ISESCO-da aşıq sənəti, muğam sənəti hər zaman qorunur. İndi mən istərdim ki, Sevinç xanım, təşəkkür, gözəl şeydir nəzim. Aşıq Ələskər deyir ki, sən də yardan yaralısan, baxışından sanıram mən. Deyəsən, sən də yardan yaralısan, Allah heç kəsir yardan yaral eləməsin. İndi mən istərdim ki, bizim dostumuz Rəvanə xanım oxudu, Günlar xanım biraz gözləsin. Xumarın bir mahnısı var, işləmsən onu, bir azca da deyorsun. Gözəl bir mahnısı, salamlayıram onu da. İndi istərdim ki, bizim Vəslə xanımla gözəl bir ifə işləyək, çünki bizdə yaşda, hamısından böyükdür. Ondan gözəl bir ifə işləyək, görək qarı qoca bunlar nə oxuyacaqlar. Məncə tamaşaçılar üçün də maraqlı olar. Sonra bizim Günlar xanımla gözəl ifə işləyəcək və sonda bizim canlı bir dəyişmə inşallah.
Təşəkkür. Təşəkkür Vəslə xanım Quliyeva. Maşallah. Katyora ki qazanc ki yerdən gəlir də həm tar, həm də oxumaq. Erşən ilə bir gəlsə də. Maşallah, eşq olsun. Eşq olsun. Gözəl bir zarafat idi bu hamısı. İndi isə çağırılmamış bir qonağımız var. Onun adı nədir? Reklamlar. Reklamlardan sonra buradayıq. Təşəkkür, yeni qoşulan tamaşaçıları salamlayırıq. Bir çox zəhlər var, hər kəs zəhvurlar, salamlayırlar gözəl sənətçi dostlarımızı. Bugün axşam gözəl bir cütlüyün toyundayam. Cabir və Aydan, inşallah, axşam sazımla, sözümlə də təbrik edəcəm. Allah xoşbəxt eləsin, inşallah. Gözəl şadlıq evlərin birindədir, düzdü şadlıq evin adını səhmirəm, çünki reklam olar. Amma o cütlüyü təbrik edirəm. Bir çox sənətçi dostlarımız var orada. Mənim rəhbərim altında bir çox müğənnilər var orada. Gözəl sənətçilərimiz var. Gözəl bir toy olacaq inşallah. Və sənin deyən təbrikin var ha İlqar. Buyur. Buyur, buyur. Çox sağ olun. Allah bir daha razı olsun. Mən Surqutda bizi bəzəyən bizim o gözəl sənətkar qardaşımız var. Dərbər Rohit, Masallı rayonundandır. Əslən, onun bəli, onun oğul balasının Sabah Roninin 10 yaşıdır. Təbrik edirəm. İkram müəllimə göz aydınlığı deyirəm. Ramin qardaşıma göz aydınlığı deyirəm. Yəqin kefirə baxırlar. Bəzəyən deyərkən yəni bərbər də, eləmi? Bəli, bəli. Bərbər, sabır, bərbər. Bəli, bizim əziz dostumuz, əziz qardaşımız. Eşq olsun, bir daha gözlərin aydın olsun. Gözün aydın olsun. Tümənə salamlar, Surqut, orada bir boğulu Ramin, orada da bir çox qohumlar var, orada da salamlayıram onları da. İndi mən istərdim ki, qızlar, belə deyək də, bəlkə elə canlı bir yerdə oxuyasınız, deyişmə formasında. Buyurun, gəlin meydana. Aşıq, bağrına bas sədəfli sazı, min cavablı bir sualdan danışaq. Məclis quraq, fadiyyəs, bəlkə mühə olsun, sol olsun, 100%, yox, bunlar ürəklənirlər, Vəslə xanım, bu görək, amma... Qoşa bir şey edər yaxırda, qoy görək. Thank you.
aşığım ben ah nedir ona bu hüsnü verin. Kudret-i ilahi nedir?